Sen zincirini kırı baktın, sen hakkın, dudaklar titreyerek Azerbaycan, Azerbaycan söyledi. Vatan oldu, vatan işine güzeldi. Portağını al içerek, leyaletli bir reklam tek. Gel birce söyleyek, Azerbaycan, azadlığın mübarek. Azatlık verilmedi, azatlığı biz aldık. Evvelinde şehit olmuş oğulları kazandı. Onlar vatan yolunda canlarından keçdiler. Azatlık şerbetini bizlere içirdiler. Üreğinde eşk ateşin yandır görək. Bu torpağa ehtiramla baş eğer. Gəlin bir de söyleyek, Azerbaycan, azadlığın mübarek. Soruşma kardeşim, ben paralıyım. Türk oluyum, dede kurdu tarayım. Milletimi istiklal nermesiyem. Elitman dühasından ilham aldım. Bakıdan, Erdemir'den gelmişim. Ben Saraf'dan, Gence'den, Karabağ Elinze'den, Demir Kapı Derbek'ten gelmişim. Azadlığım uğrunda, yüz binlerle şehit oğul vermişim. Bağ hayatları onun milleti, bir yumruk birleşer, şehitleri mezarına almışlar. Gelin, birce söyleyin. Azerbaycan, azadlığın mübarek. Her milletin, her torpağın öz adı var, öz ünvanı. Yanlara baş eğmedi Azerbaycan qəhrəmanı. Vahid vətən dinimizdir, şəhidlərin axan qanı. Nəsillərə yadigardır, zaman yazdığı dastanı. Millətlərə İstiklal şuarımız, azadlığın saadeti, hormatlı kararımız. Respublikada torpaq, qəlbatlar diyarımız. Yaşadıkça vətənimiz, ölsək şəhid məzarımız. Hüsnən çıxadır bayrağımız, qalxan bayrağımız. Bir millet azizlenir, onun adı gelende. Bu vatana
kitabı imam kimi, peygamber imamını, sokakta gətirə gətirə məharət imamını, yetirdi ana yurda qeyrətli imamını, o idi millətə öndər, o idi bəxtələ ata, daima göçlərdə yaşayır meydan baba. Onun sevgi dolu, ülvi istəyi, neçə ürəklərə imam gətirdi, vətənlə döyünən o qulu ürəyi, bahar təravəti, ilham gətirdi. Üç rəngli bayramı basıb bağına, xalqıma mən sadiq olacam, dedi. Alnını söykəy gülü qurana, gedən torpaqları alacam, dedi. Doğan günəş, şahid oldu özüma, neler çəkdi Azərbaycan, heydər dalı haqdan gələn böyük yoru, könüllərə səpələdi, təkan verdi dirçəlişə, qanat verdi yüksəlişə, zaman hər an deyəcəkdir, alqış sənə böyük insan, rəhmət sənə nurlu insan. Nə tarihında, nə də ki bəşər, həqiqət qələbə çalar dünyada. El oba qayısı çəkərsə əgər, prezident əbədi qalar dünyada. Həyatı ölmək. Həyatı ölməkdir, ömrünə cəzbər. Hər bir çalışma olar səfərdə. Siz biri, tək biri deyildir rəhbər. Xalqıma ən böyük bayaqdır ilham. Eşitsin bir daha, qoy bilsin cahan. Azər xalqı var, Azərbaycan var. Onun tarixinə ürəkdən yanan İlham Əliyev tək rəhbərimiz var. O xalqın ümidi arxa dayağı. O döyünə xalqın ürəkdir sinəndə, vahidlik, birlik rəngdir, görür el obasində. Biz ona əminik, o gün gələcək, gələbə hepimiz çalınacaqdır. Onun qiymətini tarix verəcək, tarixə ilham da yazılacaqdır. Köçündən göyərən ilhamım mən, odur millətinə iftihar qurur. Haqqın keşiyində o sayıq durur, atadan öyrəndi havadar oldu, klaskarın oldu, klaskar oldu. O, əliylə günəşə nərdivan qoyacaqdır. O qələbə hökmünü oradan oxuyacaqdır. Bir zaman qoca şərqdən bir şar yayacaqdır. Əmr edirəm bütövlər, birləş Azərbaycanım. Dilə gəlir vətən torpağı, qoymayaq yurdunu tatlayanı, qaldıraq üç rəngli nəvrur bayrağı. Allahın adıyla bizim zəfər, gənc heydərçilərik, ilhamdır rəhbər.